Ələt qəsəbəsi 3-cü massivdə yaşayan sakinlər yolsuzluqdan əziyyət çəkir. Hər tərəf palçıqdır. Şagirdlər məktəbə, böyüklər isə işə gedə bilmir. Gedənlər də min bir əziyyətə qatlaşır. Pencereye atılır böyle yağışlı sağ ol var ol. Adamın üzüne gelmiş uşağındaki bata neter gitsin. Hiç olmasa yüngülvari quraqlığa çıxaq. Nə çıxmaq olur, nə girmək olmur. O gün palçıqda çıxmışam, ayağım burxulub, buradan şişib ayağım. Yəni mümkünatı yoxdur ki, biz yağışda harasa bir durasan, bir yerə gedəsən, ya işə gedəsən. Nə işimizdən, gücümüzdən, hər şeyimizdən olmuşuq. İşə də gecikəndə müdiriyyət deyir ki, saat neçədir, bu saatda işə gələrlər. Və bizim günümüz, güzaranımız budur. Yağış yağan kimi nəinki maşınla, elə ayaqla belə çıxmaq mümkündür. Palçıq oldu, bura maşın gəlmir. Və yaxud da təcili yardım maşını o günləri gəlib batıb. Axı belə bir şey olmaz axı. Axı hamı sağlam deyil. Bunun xəstəsi də var, uşağı da var, böyüyü də var, yaşlısı da var. Bunu nəzərə almaq lazımdır. Sakinlər yolun bir hissəsini Çınqılın daş kəsəyin hesabına qismən də olsa yararlı hala salıblar. Amma bundan artığına onların gücü çatmayıb. Qonşular öz vəsaiti hesabına hərə 200 manatdan, 100 manatdan, 300 manatdan hardasa bax o bayaq çəkilən yola bir 3000 manat pul gedir. Onu da daha biz bacarmırıq, gücümüz yoxdur. Aldığımız maaş 500-600 manatdır. Mənim evimdə onkoloji xəstəm var. Mən hansını çatdırım? Məsələ ilə bağlı Ələt qəsəbəsi üzrə nümayəndəlikdən bildirildi ki, qəsəbə ərazisində pis vəziyyətdə olan yollar Qaradağ rayonu İcra Hakimiyyəti və Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi ilə birgə hər il müəyyən olunaraq tədbirlər planına daxil edilir. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi həmin yolların mərhələli şəkildə asfaltlanmasını həyata keçirir. 3-cü massivlə bağlı da adı çəkilən quruma müraciət olunub. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən isə deyildi ki, küçənin təmiri ilə bağlı İcra Hakimiyyəti tərəfindən aidiyyatı qurumlara müraciət olunmalıdır ki, investisiya proqramına salınsın. Maliyyə vəsaiti ayrıldıqdan sonra agentlik tərəfindən işlər görülə bilər.